Verilişin sponsoru Ariel yuvucu tozu. Kusursuz temizlik. Ariel paketlerindeki gızılı ölçü kabını tap, 100 adet Samsung paltar yuvan maşınından birini kazan. Hepinizi salamlıyoruz, her birinize güzel bir gün arzuluyoruz ve ümit varam, inanırım ki bugünkü günümüz çok maraqlı olacak. Bugün mühteşem bir gala konsertle sizin karşınızda olacak. Tanıdım seni birden de, tanıdım seni ikiden de. Çok maraqlı iştirakçılarımız burada olacak ve hansı ki o iştirakçılar insanların yüreğini fethelemişti. Hansı ki o iştirakçılar insanların yüreğine yol tapa bilmişti ve insanlardan deyək ki yaxşıca SMS de toplayabilmişti. Ve bugün o iştirakçılar burada olacak. Və bugün o iştirakçılar da öz musiqi töhfələrini bizə təqdim eləyəcəklər. Və qarşınızda iki finalçımız var. Alqışlayırıq rəydən. Minaya Şirinova və Cahangir. Halal olsun sizə. Bax, bu gürültülü alqışlar sizlər üçündür. Və bəri başdan onu da söyləyim ki... Azərsel abunəçiləri 86, 101, 86, 110 və 86, 120 nömrələrinə indidən SMS göndərməyə başlayırsınız və biz burada möhtəşəm bir final gecəsini sizə təqdim edirik. Çox maraqlı olacaq. Bugün qala gecəsidir. Bax, bugün qala gecəsidir. Bu gecədə iştirakçılara gələn SMS-lər də toplanır. Sonda nələr olacaq onu görəcəksiniz və mənim masamın üstündə, amma açmaq olmaz, orada iki dəyərli hədiyə var. Bax, bu dəyərli hədiyələrdən biri... Birinci yer üçün, digəri isə ikinci yer üçündür. Birinci yer üçün orada, bax, o göy qutudadır. O, həyəcandan yedim, onu götürüm oradan. Mən, siz də həyəcanlısınız. Bilirəm, mən də həyəcanlıyam bugün. Bugün qala gecəsidir, bir daha söyləyim sizə. Ay. Hələ ki, bunu gətirmək istəyirəm. Bunun içərisində açar var. Ona bax, necə deyir o gözləri, qulaqlarını şəkləyib, baxır, ona bax. Alqışlayaq bu finalçılarımızı. Bilirəm, hamınız həyəcanlısınız, mən də həyəcanlıyam. Əslində, bu açar kimə qismət olacaq? Onu biləcəksiniz təbii ki. Və istəyərdim hal-hazırda bizim dəyərli musiqiçilərimizi ürəkdən alqışlayasınız. Əsgər İskəndərli, kimdir? Buradasınız. Nadir Əhmədov, Rasim Qədimov, Baba Xələfov, Talih Hüseynov, Xədicə hanı? Xədicə yoxdur. Və digərlərinizin adını çəkdim mi hamınız? Hə? Süleyman, Tərlan, sonra hamının adını çəkdim səhvələrinizə. Alqışlayırıq rəydən onları. Və mən daha bir gürültülü alqışlarınızı istəyərdim bizim çox dəyərli sənətkarımız olan. Yəni, Tünzalə, bilirsən ki, mən səni dünyalar qədər çox istəyirəm. Bizi birləşdirən nə efirdir, nə sənətdir. Sənətə görə biz bir-birimizi tapmışıq. Amma şükürlər olsun ki, mən səni tapmışam həyatımda. Sənə dünyalar qədər hörmətim var. Respublikamızın əməkdar artisti, bizim dəyərli aktrisamız Tünzalə Əliyeva. Xoş gəlmişsiniz, Tünzalə. Və Elza Seyidcahan gecikir, amma gecikməsinin səbəbi var. Belə biz bir neçə dəqiqə bundan öncə Respublikamızın xalq artisti, şöhrət ordenli, dəyərli sənətkarımız İlhamə xanım üçün bir alqışlarımızı göndərək, onun gözünün ağı qarası olan, bircə övladı olan Orxanın toy məclisidir. Və biz də elə həmin o toydan gəlirik, Elza xanım da oradaydı və əminəm ki, bu gecikmənin səbəbi məsələ, bax, bununla bağlıdır. Ona görə də ona güzəşdə getmək olar. Bir neçə dəqiqədən sonra Elza xanım da qarşımızda olacaq və sponsorumuza, hamıdan, hər şeydən danışdım, sponsorumuz qaldı. Sponsorumuza dərin təşəkkürümü bildirmək istəyirəm, bu Ariel yuyucu tozudur. Ariel yuyucu tozu xanımların ən çox güvəndiyi, maşallah, özü də gəldi, çıxdı. Bax, bayaqdan səndən danışıram, Elza. Xoş gəldin. Alqışlayaq rəydən, Elzanı. O
qədər bir yerdə olduq ki, axı saçlarımız da bir-birinə oxşadı. O gün evdə mamam da deyirdi, sən ezan kişi variantı olmuşsan artıq. Sən məndən qoşaq çıxdın da, gördüm mən oxuyanda sən gözəl sənətkarımız bilirik ki, İlhamə xanım oğlunun xeyir işidir. Mən çatdırdım özümü, hamı subaylardan görsünlər. Amin inşallah. Bir də salamlayıram. Balalarını salamlayıram. Bağışlı, üzürlü hesab edin. Buyurun, buyurun. Bayaq mən söylədim ki, bunu güzəşdə getmək olar. Çünki dəyərli sənətkarın bircə övladı var və onun toyundan gəlirsiniz. Və Ariyelə dərin təşəkkürümüzü bildiririk. Yuyucu tozu olaraq xanımlar artıq bu yuyucu tozuna çox güvənirlər. Odur ki, hər zaman istifadə edin. Qoy paltarlarınız qüsursuz təmiz olsun. Və qısa bir aradan sonra biz sizin qarşınızda olacağıq. Bu arada isə bir ümumi çarxımız var. Biz bu verilişə necə hazırlaşırıq, hansı həyəcanla hazırlaşırıq, nələr baş verir və ondan dərhal sonra isə iştirakçılarımız öz məharətlərini bu qala konsert dediyim abad qala konserti sizə təqdim eləyəcəyik. Verilişin sponsoru Ariel yuyucu tozu. Qüsursuz təmizlik. Ariel paketlərindəki qızılı ölçü qabını tap, 100 ədəd Samsung paltar yuyan maşınından birini qazan. Valideynlərim xoşladı oxumağımı. Dedilər ki, çıxdı, bəlkə bir şey eləyə bildim. Mən də çıxdım, musiflərin sevməyini, seçimlərini. Mən də gəldim, bura düşdüm. Beşdiyə xalqımın köməkliyi ilə gəlib çatdım. Mən əgərləri qalib olsam burada, gəlib Bakı şəhərində öz təhsilimi davam edəyib, öz musiqimi oxuyacaq. My car, drink my liquor from an old fruit jar. Well, do anything that you want to do, but honey, lay off of my shoes and don't you step on my blue suede shoes. Well, you can do anything but lay off of my blue suede shoes. Lock it. Və indi səhnədə Cahangir ifa eləyəcək və bu arada söyləyim ki, biz qala konsertimizi təqdim etməkdə olaq, siz də SMS-lərinizi göndərməkdə olun. Hal-hazırda qarşımızda Cahangir Əliyevdir. Cahangir, buyur. Düz dedin də soyadını. Bir neçimi həm qalxan
olsun. Bravo! Mikrofonu götür zəhmət olmasa. Biz təşəkkürümüzü bildiririk Altaya da, Araza da təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, bugün bizim Cahangiri dəstəklədiniz. Nəyə ki, bugün ümumiyyətlə hər dəfə bax onu belə dəstəkləyirsiniz. Dərin təşəkkürümüzü bildiririk. Cahangir, bugün qala gecəsidir və bugün SMS-ləriniz gəlir. Bugün nələr olacaq, nələr mən bilmirəm sonluqda. Amma hər halda mən də həyəcanla gözləyirəm. Mənə də söyləyirlər ki, gözdə sürprizlərimiz çoxdur bugün. Bugün nə sürprizlər olacaq, onu deyə bilmərəm, amma onu bilirəm ki, sürprizlər var. Və sənə səs göndərənlər 86101-ə, 86110-a və 86120-yə 4 yazıb göndərməlidirlər. Yalnız Azərsel abunəçiləri göndərin ki, bəlli olsun, görək kim liderdir. Mən, salam, axşamınız xeyr olsun. Mən müsiflərimizə əlbəttə ki, öncə təyirəmiş rəsullarımızı salamlayıram. Bütün ATV kanalında eləşən tamaşaçıları salamlayıram. Mən ilk öncə mənə dəstək olanlara və gətirib finala çıxaranlara öz təşəkkürlərimi bildirmək istəyirəm və onların qarşılarında... Hər son kimlər dəstəkləyir səni? Bax, haradan xəbər eşidirsən də yəqin ki, Şəhrəzada çıxanda tanıyırlar səni, yoxsa? Tanıyırlar. Nə deyirlər? Parmaqla göstərirlər, deyir Cahangir gəldi. Mən özüm bu dəqiqə Cahangirə valih oldum. O boyda, oh, oh, gəl sonra səni barmaqla göstərsin. Yadıma bilsən nə düşdü mənim, Füzalə xanım, o ki biz getdik lirikdə bu Cahangir oxuyurdu. Məsəl üçün elə belə peşəkar olmasa da, yəni qeyri peşəkar. Türk mahnıları oxuyurdu. Onlar da gözəldir, amma ki belə dəstgahlar, belə muğamlar, gör nə qədər Cahangir inkişaf eləyib. Buna görə Gülyaz xanıma buradan təşəkkürümüzü bildiririk. Əlbəttə ki. ATV kanalına, Zaura. Çox sağ olun. Tanıdım səni bütün bizim sənətkarlarımıza. Mən də içində doğrudan da vallahi fəxr edirəm ki, bax belə burdan bayaqdan baxıram. Məhəmməd uşaqlar yolçular, yəni yolçudur, Elbəydir. Yəni hamısı bərabər içində olmaqla. Hamısını görürəm, ürəyim valla dağa dönür, təxr eləyirəm. Özümüzə də əhsən deyirəm ki, biz yaxşı, bu tanıdım səni, necə deyim, oldu ki, biz belə istedadları bəli, seçdik. Bəli, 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 qazancımız budur. Cahangir, kimlərdən səs istəyirsən? Mən əlbəttə ki... Siyahdan istəsəm olar, yox siyah olmaz. Mən əlbəttə ki, buradan öz Gülyaz mənimə təşəkkürlərimi bildirirəm ki, mənə indiyə kimi dəstək olub və mənə muğamlar... Nə qazandırdı tanıdım səni sənə? Nə qazandırdı? Məni tanıtdı. Sonra? Məni bütün dünya indi tanıyır. Bütün dünya? Bəli. Jennifer Lopez populyardır, yoxsa sən? Xeyr, bütün Azərbaycanım tanıyır da, yəni. Yəni, sən həmişə çalışdınlar ki, səni tanımasınlar, səni sevsinlər. Tanımaqdan da çox səni, səndə bu sevgini qoruyub saxlamalısın, itirməməlisin sən. Dəstəyiniz isə? Mən əlbəttə ki, Lerikdən Rövşən müəllim başda olmaqla. Bütün idarə işçilərindən, təşkilatlardan səs istəyirəm. Kəndimizin və rayonumuzun Axsaqqalı Ataxan dayımdan səs istəyirəm və onun ətrafından səs istəyirəm. Onun oğlu Telman əmimdən səs istəyirəm. Və Pirasura kəndindən... Məcə bu adını çəkdiyin adamlar bilir ki, sən onlardan SMS istəyirsən. Əlbəttə ki, niyə bilməsin? Yaxşı, deyənlər varmı ki, mənim də adımı çək, sənə səs göndərim? Xeyr. Yalan deyəm. Bəziləri var, bəziləri yoxdur. Sağ ol. Mənim dadım orada bir deyərsən, əmin sənə bir 10 dənə SMS göndərəcək. Belə deyənlər olur, yoxsa yox? Olub. Olubdur, görürsən, bilirəm də hamısı bu... qoca qartal nə gəzirsən dağlar qoynunda, qoynunda. Və gəl görək, Cahangir, bugün hal-hazır ki səs verməyə görə neçənci yerdədir? Cahangir, hələ ki ikincisən. Yəni, bu deməkdir ki, lider hal-hazırda Minayədir. Əyləş zəhmət olmasa. Əyləş zəhmət olmasa. Və onu söyləyim ki, Cahangiri dəstəkləyənlər, aktiv olun. Bugün bu həlledici məqamda mütləq və mütləq aktiv olmaq lazımdır. Yalnız Azərsel nömrələrindən bura kimi gətirmisiniz və burdan sonra da ki... Bilmirəm, yəni artıq mən deyə bilmərəm kimə dəstək olun. Yəni, Cahangir sevərlərə və Minaya sevərlərə söyləmək istəyirəm ki, Cahangiri sevənlər 86101-ə, 86110-a və 86120-yə 4 yazıb göndərəcəklər. Minayəni sevənlər isə 2 yazıb göndərəcəklər və Minayənin çıxışı isə təbii ki, reklamlardan sonra olacaq. Reklamlardan dərhal sonra Minaya çıxış eləyəcək. Müzik
Ariel'in sponsorluğuyla Tanıdım Səni 2 reklamlardan sonra devam edecek. Bir yükləmədə paltarları Jotsu'da belə təmizləmək üçün nə qədər yuyucu toz lazımdı? Samsung ilə keçirdiyimiz testlər nəticəsində müəyyənləşdirdik ki, bu miqdar bir ölçü qabının tövsiyə edilən həcminə bərabərdir. Samsung Jotsu'da belə qüsursuz təmizlik üçün bir ölçü qabı Ariel tövsiyə edir. Ariel paketlərindəki qızılı ölçü qabını tap, 100 ədəd Samsung paltar yuyan maşınından birini qazan. Qastritin səbəbi nədir? Düzgün qidalanmamaq, sigaret çəkmək, streslər. Sübut olunmuşdur ki, qastrit və xoraq xəstəliyinin əsas səbəbi Helicobacter pylori bakteriyasıdır. Nobel mükafatı qazanmış bu kəşf qastritin müalicəsinin real yoludur. Antibakterial preparat Denol infeksiyanı aradan qaldırır və mədənin zədələnmiş selikli qişasının sağalmasına kömək edir. Qastritə səbəb yoxdur. Narahatlıq da yoxdur. Denol, qastrit və xoradan antibakterial müdafiə. Azur Ticaret Mərkəzi təqdim edir. 20 aprel saat 18:30-da populyar müğənni Mir Yusif və estradamızın ən sevimli ulduzu Zülfiyə Xanbabayevanın iştirakı ilə Super Show konsert. Məhz bu konsertdə bu iki sevilən ulduzun diskləri tamaşaçılara hədiyyə olunacaq. Ünvan Nobel Prospekt 15, Azur Ticaret Mərkəzi. Amerikada seçkilər başa çatdı. Ağ evdə heç nə dəyişməyib. Büdcədə də anlaşılmazlıq. Vergiləri artırmağın vaxtıdır. Bu isə istehlakçıların tələbatını azalda və iqtisadiyyata zərbə vura bilər. Əgər dolların kursu enərsə, biz bilirik nə cür qazanmaq olar. Forex Club. Hər bir işdə fayda görməyi öyrədirik. Sızanaq və cüvzələr qorxulu yuxuna çevrilib. Oyan! Zinirit, sızanaq və cüvzələrin effektiv müalicəsi üçün dərman vasitəsidir. Zinirit, sızanaq və cüvzəsiz təmiz dəri. Ləziz yumuşaq biskvit, biraz limon siyadrası, üzərinə qaymaq buludu, biraz möcüzəvi toxunuş və dadı damaqda qalacaq, kəsmik. Bax belə, limonlu pirok hazırdır. Ən sevdiyiniz insanlarla bölüşəcəyiniz Cuda kolleksiyası, limonlu pirok və evlambir, Viyana vaflisi və ya zəncəfilli prianik. Yeni Cuda kolleksiya, əhvalına görə seç. Kaspi Abituriyent, Azərbaycanda Rus bölmələrində oxuyan 8-ci, 9-cu, 10-cu sinif şagirdlərini bütün ixtisas qrupları üzrə keçiriləcək qəbul imtahanlarına dəvət edir. İmtahan tarixi 28 aprel. Qəbul imtahanında iştirak etməklə siz ödənişsiz təhsil almaqla yanaşı, təqaüd almaq və güzəştli şərtlərlə təhsil almaq imkanını əldə edirsiniz. Kaspi Abituriyent, sabahın prezident təqaüdçülərini bu gündən hazırlayır. Qeydiyyat Kaspi Təhsil Mərkəzinin Elmlər və Əhmədli filiallarında aparılır. Son qeydiyyat tarixi 25 aprel. Hindistan qozu, xırçıldayan pişeyni, üzəri də şokolad, biskalata sticks, bir dişlək daha. Problem daim xoşa gəlməz əlamətlərlə özünü yada saldıqda və sən ondan azad olduğunu hesab etdikdə, o yenidən meydana çıxır. Göbələk xəstəliyi səni hər an təqib edir. Fimafus inşamları. Yalnız yerli, tez və təhlükəsiz təsir göstərir ki, göbələk xəstəliyi sizi narahat etməsin. Fimafusin, göbələk xəstəliyinin effektiv müalicəsi. Bu dünya səni həz yaşatmaq üçün yaradılıb. Seçmə kokosların şirililəti, zərif sütlü şokoladda. Bounty, cənnət həzzidir. Komfort etalonu. Yolsuzluq avtomobili Porsche Cayenne. Gələcəyin avtomobilini indi əldə et. Porsche Panamera. Bütün dövrlərin bir nömrəli sportkarı Porsche 911. Həm nəfis nəm keks, həm bol şokolad. Etiyadikto intens. Özünü sevindir. Vitek. Və su qaynayar. Vitek. Elektron dəqiqliklə. Lazımı temperaturu saxlayır. Təmiz suya ciddi nəzarət edən Vitek çaydanları. Termodayanıqlı alman şüşəsi. Və yüngül keramika. Vitek. Texnikaya sağlam baxır. Hər şey ilk addımdan başlayır. Önəmli olan ilk addımı doğru zamanda, doğru məkanda atmaqdır.
Yüzlərlə şagirdin sabahına işıqlı yollar açan, ildən ilə uğuruna uğur qatan, yüksəklərə ucaltmağı bacaran, çağ öyrətim gələcəyə zirvə qapılarını açır. İnkişaf yüksək təhsil alıb, həyata peşəkar gözü ilə baxmaqdadır. Əziz valideynlər, Azərbaycan Beynəlxalq Təhsil Mərkəzi pulsuz təhsil almaq imkanı verir. Hazırda 6-cı sinifdə oxuyan şagirdlər üçün aprelin 28-də liseylərə qəbul imtahanları keçiriləcək. Sənədlər imtahan gününədək liseylərdə qəbul edilir. Tələsin, sabahınızı bugün düşünün. Qıcqırma, ağrı və zəhərlənmə zamanı biz tez-tez yediklərimizə görə peşman oluruq. Fosfoligel mədəni qoruyur, turşuluğu tez neytrallaşdırır və toksinləri xaric edir. Qıcqırma, ağrı və zəhərlənmədə fosfoligel tək vasitə. Və hal-hazırda, əziz tamaşaçılar, siz Tanıdım Səniyə baxırsınız, Tanıdım Səniyə baxırsınız və bugün qala gecəsidir, bugün SMS-ləriniz gəlir və bugün kim lider olacaq onu biləcəyik. Odur ki, diqqətli olun, SMS-lərinizi göndərin 86101-ə, 86110-a və 86120-yə, yalnız Azərsel abunəçiləri. Minayəmi yoxsa Cahangirmi? Cahangirmi yoxsa Minayəmi? Kimi lider etmək istəyirsiniz? Kimi qabağa çıxarmaq istəyirsiniz? Kimi dəstəkləyirsiniz? Bugün biləcəyik, bugün biləcəyik. Ki, kim daha çox sevilir, kim daha çox dəstəklənir, kim öndə olacaq. Bax, və kim o açarın sahibi olacaq, hansı ki mənim masamım üzərindədir. Bax, bunu biləcəyik, odur ki, diqqətli olun, SMS-lərinizi göndərin və hal-hazırda isə mən Ariel-dən sizə danışmaq istəyirəm. Ariel-dən daha 100 ədəd paltar yuyan maşın hədiyə. Ariel Qızılı Ölçü Qab kampaniyasına davam etdirir. Bu kampaniyanın şərtlərinə əməl etsəniz, paltar yuyarkən nə qədər yuyucu toz lazım olduğunu öyrənəcəksiniz. Üstəlik paltar yuyan maşını hədiyə qazanmaq şansını əldə edəcəksiniz. Belə ki, kampaniyanın davam edəcəyi bir neçə ay ərzində 4 kilo yarım və 6 kiloqramlıq Ariel paketlərindən çıxan qızılı ölçü qabını tapanlar Samsung paltar yuyan maşını hədiyə qazanacaqlar. Belə qızılı ölçü qablar yalnız 100 Ariel paketində yerləşdirilib. Qalan paketlərdə isə bu ölçü qabları mavi rəngdədir. Həmin mavi qablar paltar yuyarkən Ariel yuyucu tozunun miqdarını düzgün müəyyənləşdirməyə imkan verir. Hal-hazırda mənim yanımda indi dəvət eləyəcəm öz yanıma Alim Qasımov var. Gəlin bura, zəhmət olmasa. Alim Qasımov buradadır. Bu bizim Salyan vətəndaşıdır. Xoş gördük sizi, necəsiz? Yaxşısız, mən saxlayaram bu mikrofonu. Alim bəy, Salyanda yaşayırsınız hal-hazırda. Bəli, Salyanda yaşayırsınız. Çox gözəl, tanıdım, sən izləyirsiniz. Bəli, izləyirsiniz. İzləyir, təşəkkür edirəm izlədiyinizə görə. Və deyin görək, bax bu Ariel yuyucu tozunu hardan aldınız, necə aldınız, gətdiniz evə baxdınız, qızıl ölçü qabı ortalıqdan mı qalmış, sonra bildiniz ki, yox, yoxsa elə alan kimi baxdınız ki, qızıl ölçü qabıdır. Çox sağ olun. Yox, alan kimi baxmadım daha doğrusu, biraz keçəndən sonra bəs dedilər ki, daha uzun reklamını izlədik sizin verilişdə. Özləyəndən sonra görmüşüm bizim bəs çıxan Ariel tozunda bəs sarıdır qutu. Sonra qaldım Murad dedim, almışdı o Salyanda, deməli, market var, oradan almışdı. Gəldim bəs məlumat verdim, dedilər ki, beləncə, yəni udumsuz, bəs filan yerə məlumat verin, məlumat verdik. Hara məlumat verdiniz? Bakı şəhərinə zəng edirdiniz. Bakı şəhərinə zəng vurdunuz, var vurdular. Aldığınız yerə müraciət elədiniz ki, bəs qızılı qafı. Bəli, aldım. Bəs yaxşı, siz də ailəlisiniz, yəni ki, uşaqlar filan var. Bəli. Evdə deyin, o qızılı qafardadır, gətirin, görə deyəsən, paltar yan düşdü bizə, hə? Təbrik eləyirəm mən sizi. Çox sağ olun. Uğurlar arzulayıram sizə. Çox sağ olun, mən də ATV kanalına böyük təşəkkür edirəm. Çox sağ olun. İndən sonra yəqin ki, yenə də Ariel yuyucu toz alacaqsınız. Təbii, ancaq ondan istifadə edirəm. Neçə kiloqramlıq idi? 6 kiloqramlıq. 6 kiloqramlıq idi. Təbrik eləyirəm sizi. Çox sağ olun gəldiyinizə görə və təbrik eləyirik ki, bu paltar yuyana görə təbrik eləyirik. Yəni ki, evinizdə var idi paltar yuyan yoxsa? Bəli, bizə var. İndi biri də var. İndi biri var. İşi qızımı köçürmüşəm. Üçüncü qızını nişanladı, ona hədiyyə eləyəcəm inşallah. Üçüncü qızınızı köçürəcəksiniz. Allah xoşbəxt eləsin. Artıq üçüncü qızınızın da paltar yuyan maşını var. Bəli, əziz tamaşaçılar, siz də əgər qızlarınızı köçürməmisinizsə və onlar üçün paltar yuyan maşını almaq istəyirsinizsə, buna pulunuz yetmirsə, o zaman Ariel alın. Ariel alsanız və qızılı ölçü qabını tapsanız, sizin də qızınız üçün artıq bir paltar yuyan maşının cehiziniz olacaq. Bir paltar yuyan maşın, yox, bir paltar yuyan maşının cehiziniz olacaq. Yəni də bir dənə paltar yuyan maşın olacaq, cehizlik. Və indi Minayənin sujetinə baxırıq. Dərhal sonra isə ifasına keçməzdən öncə isə Minayə bayaq lider idi, birinci idi, indi isə ikinci yerə keçdi. Təbii ki, bu belə olacaq, oynayacaq, SMS-lər aralarındakı fərq azdır. Ötən həftə gördünüz ki, rəqqaslar yarışmanı 90 SMS-ə görə tərk elədi. Bunu mən öz bu yarışma təcrübələrimdən, hətta xalq ucundan bu yana və eyni zamanda tanıdım səni birdən də bu yana,
oynayana bilirəm ki, arxanlaşmaq olmaz, çünki bir SMS-lə də bir-birinə qalib gələnlər olub. Odur ki, diqqətli olun, 86-101-ə, 86-110-a və 86-120-yə yalnız və yalnız Azərsel nömrələrindən ya 4, ya da ki 2 yazıb göndərəcəksiniz. Minayın nömrəsi 2 idi, hə? Səhv salmadım ki. Neçə idi? 2-dir. Hə, ya 4 ya da 2. 2 yoxsa 4. 4 yoxsa 2. Bax, bunu özünüz müəyyənləşdirin. İndi qısa bir sürcətimiz var. Dərhal sonra isə Minayənin ifasını eşidəcəyik. Tanıdım səni Ağcabədiyə gəldi. Ailəmin dəstəyi ilə gəldim, qatıldım. Münsiflər bəyəndi. Mənə belə gəlir ki, biraz da istedadımın qeyri-adiliyindən bəyəndi və seçildim. 16-lığa həftə bə həftə üzərimizdə işlədik, çalışdıq, gəldik 16-lığa. 5-liyə 50-nə 50-yədir. 50% öz işimiz, 50% tamaşaçıların dəstəyi. Hədiyə mənim üçün önəmli deyil, əsas qalibiyyətdir. Well, you can do anything but take me over my blue suede shoe. Well, you can knock me down, step in my face, slander my name all over the place. Well, do anything that you want to do, but not, honey, lay off them shoes. And don't you step on my blue suede shoe. Well, you can do anything but take me over my blue suede shoes. Let's go, cat! Minayə Şirinova. Bir səs üçün 86-101. 10 səs üçün 86-110. 20 səs üçün 86-120 nömrəsinə 2 yazıb göndərin.
Sən bugünə qədər nə vaxt deyək ki, proqnozlar vermisənsə, verilişlə bağlı finala çıxacaqmı, çıxmayacaqmı, üçüncü yerə gələcəkmi, gəlməyəcəkmi, Cahangir artıq orada öz yerində başlayır belə-belə devikməyə. Bu dəfə ümidlərin necədir? Səncə qalib gələ biləcəksənmi yoxsa? Zahur bəy, olar bu sualı mən sizə verim. Mənə? Bəli. Sən başqa sual versin, yoxsa bu sualı verin? Xeyr, bu sualı. Suala sualla cavab vermək olmaz. Olar Elza xanım məncə. Sənə bugün hər şey olar, çünki sən çox gözəlsən. Çox sağ olun. Nəyə, mən sadəcə olaraq bu suala cavab verə bilərəm ki, bax, mən bu suallara cavab verə bilərəm. Ümumiyyətlə, siz Ağcabədidə yaşayan, Laçından olan Minayəni tanıyırdınızmı? Xeyr, tanımırdıq. Tanıdım səniyə gələndən sonra tanıdıq. Siz ümumiyyətlə, bilirdinizmi onun belə bir istedadı var? Xeyr, tanımadığımıza görə bilmirdik onun belə bir istedadı var və belə dəyərli bir istedadı var. Biz bilmirdik ki, onun bax belə bir gözəl kövrək, duyumlu, vətənpərvər qəlbi var. Biz bilmirdik ki, o belə Ağcabədidə gözündə eynək, stulda əyləşib, ağ köynək əynində, əsə-əsə Ağcabədidə o istinin altında qarşımıza çıxan saçlarını tarıma yığmış, evdən elə birbaşa durub qaçan səhniyə, Minayə, bugün qarşımızda bax belə bir qiyafədə, görkəmdə əsl səhnə adamı kimi gəlib buralara qədər çıxa bilər. Bax, mən bunu bilmirdim. Bax, bu sualları indiyənə qədər yavaş-yavaş özümdə cavablarını tapdım. Müraciəti keçməzdən öncə bütün bu sadaladıqlarınıza görə mən çox xahiş edirəm. Ələkbərova bir alqış gəlsin. Fayıq Ələkbərova. Təbii ki, çox böyük zəhməti vəziyyəti olan prodüserimiz Fayıq Ələkbərova. Çünki Fayıq bəy olmasaydı, mən tam səmimi deyirəm, aləm dəstək oldu, yaxınlarım dəstək oldu, ancaq Fayıq bəy olmasaydı, mən bugün burada olmazdım. Canım. Çox sağ ol, çox sağ ol. Fayıqa sonsuz təşəkkürümüz var. Amma indi qısa bir reklamlarımız olacaq. Reklamlardan dərhal sonra isə sən müraciətini eləyəcəksən və ondan sonra biləcək ki, Minayə bu dəqiqələrdə hansı yerdədir? Yükləmədə paltarları Jotsu-da belə təmizləmək üçün nə qədər yuyucu toz lazımdır? Samsung ilə keçirdiyimiz testlər nəticəsində müəyyənləşdirdik ki, bu miqdar bir ölçü qabının tövsiyə edilən həcminə bərabərdir. Samsung Jotsu-da belə qüsursuz təmizlik üçün bir ölçü qabı Ariel tövsiyə edir. Ariel paketlərindəki qızılı ölçü qabını tap, 100 ədəd Samsung paltar yuyan maşınından birini qazan. Azərbaycanın mərcsevərləri rahatdırlar. Topaz olduğu üçün rahatdırlar. Çünki Topazda bütün qazanılan uğurlara 100% dövlət təminatı verilir. İndi top səndə. Sübut olunmuşdu ki, qastrit və xora xəstəliyinin əsas səbəbi Helicobacter pylori bakteriyasıdır. Antibakterial preparat Denol infeksiyanı aradan qaldırır və mədənin zədələnmiş çəlikli qişasının sağalmasına kömək edir. Denol, qastrit və xoradan antibakterial müdafiə. Snickers. Aclıq güc gələndə sən o sən deyilsən. Dayanma Snickers-lə. Estetik gözəliyin nə qədər önəmli olduğunu hətta estetik klinikasının həkimləri yaxşı bilir. Üzünüzdə olan komplekslərdən yaxa qurtarmaq istəyirsinizsə, güvən və rəğbətinizi qazanan hətta estetik klinikasına buyurun. Estetik cərrah Sürüz Qoçqani tərəfindən karbon 2 oksid aparatı vasitəsilə qansız, ağrısız şəkildə xoşa gəlməyən xalların aradan qaldırılması, Avropadan gətirilmiş Q-switch lazer aparatı ilə çillərin və tatuajın silinməsi, həmçinin diodlu lazer aparatı vasitəsilə artıq tüklərin aradan qaldırılması həyata keçirilir. Hətta estetik klinikası ilə daim sağlam və gözəl olun. Hər cür yol şəraitində özünü doğrultmuş Mitsubishi Pajero 31.900 manata. 3 illik və ya 100.000 kilometrlik zəmanətlə Mitsubishi Avtomobil Mərkəzi. Yemək yiyirsən? Təbii ki. Ankor? Təbii ki. Pendirlə. Elə pendiri deyirəm. Keyfiyyətinə güvəndiyiniz Ankordan indi də yüksək keyfiyyətli ağ pendir. Faydalı xüsusiyyətlərlə bol olan təbii sütdən hazırlanır. Yağ kimi yaxılır. Yenə?
Təbii ki. Ankordan ağ pendir, yağ kimi pendir. Sızanaq və cüvzələr qorxulu yuxuna çevrilib. Oyan! Zinirid sızanaq və cüvzələrin effektiv müalicəsi üçün dərman vasitəsidir. Eritromisin bakteriyalara təsir göstərir. Sink iltihabı aradan qaldırır. Artıq 2 həftədən sonra mükəmməl nəticə. Zinirid sızanaq və cüvzəsiz təmiz dəri. Seçim etmək üçün sənə yaxın olan AXA Envask sığorta agentliyinə müraciət et. Hər bir müştəriyə fərqli yanaşma və hadisə zamanı daim yanında olan AXA Envask'ın fərqliliyini gör. Azərbaycanda ən geniş sığorta agentliyi şəbəkəsi. AXA Envask. Sığortaçılığa yeni baxış. Saçını boyamazdan əvvəl dayan və düşün. Saçını boyadığın zaman həm də qoruya bilərsən. Excellence krem boyası o boyamadan əvvəl boyama prosesində və sonra qoruyur. Saçlarım indi daha güclü və əvvəllər olmadığı kimi parlaqdır. Bəs ağ saçlar? Hansı ağ saçlar? L'Oreal Paris'dən Excellence krem boyası. Sən buna layiqsən. Siz nə tez böyümüşsünüz, ha? Boyatmanı sürətləndirmək və stimulaşdırmaq məqsədi ilə Rastonu yaratdıq. Boyunuz mübarək. Ticarətin mərkəzi Azur, əyləncənin mərkəzi Megafan arzularınızı gerçəkləşdirməyə davam edir. Martın 22-sindən mayın 11-inə dək Megafan əyləncə mərkəzində yüklədiyiniz hər 20 manatlıq kart, Azur Ticarət mərkəzində hər 50 manatlıq alış-veriş, kafe və restoranlarda ödədiyiniz hər 20 manatlıq hesab sizi uduşlu loteriyanın iştirakçısı edərək bol-bol hədiyələr, o cümlədən geniş ekranlı LED televizor, Dubaya 2 nəfərli səyahət və ən əsası Suzuki SX4 avtomobili qazanmaq şansı verir. Alış-veriş edin, əylənin, qazanın. Bayrama bayram qatın. Və hal-hazırda Minaya müraciətini eləm. Sənə qulaq asanlar var və bu qala gecəmizdə görək sənə nə qədər dəstək olacaq. İlk öncə hər kəsin axşamı xeyir. Bütün tamaşaçılara salamlayıram. Zarbə, bu gün bizim qonaqlarımız gəlib. Yaxınlarım da burada zaldadır mənim. Ağzəbəddən gəliblər. Lap gözəl. Alqışlayırıq. Hər kəsə təşəkkür edirəm. Bugün mənim siz zəhmət çəkib gələn hər kəsə təşəkkür edirəm. Və ilk öncə bizim Laçın rayonu üzrə başçısı, bizim hörmətli ağsaqqalımız Akiməlin başda olmaqla bütün Laçınlılardan dəstək gözləyirəm. Mən Laçınlılardan ad çəkmək istəmirəm, çünki bizim birləşdirən müqəddəs ad Laçın adıdır. Ona görə də mən Laçınlıların adı sadəcə bizim hörmətli ağsaqqalımız Akif müəllimin adını çəkirəm. Və yaşadığım hal-hazırda məskunlaşdığım Ağcabədi rayonundan dəstək gözləyirəm mən. Başda Şahin müəllim olmaqla. Ağcabədinin Afşar kəndindən dəstək gözləyirəm, Afşar kərimindən dəstək gözləyirəm mən bugün. Sən bütün Qarabağdan da bütün Qarabağdan, bütün Azərbaycandan dəstək gözləyirəm. Bərdədən də sənə dəstək olurlar. Bu sağlı Elgiz qardaşlarım, mütləq onların da Zarbi, mənim tanımadığım bir çox insanlar. Onlar sənə böyük dəstək edirlər, Seyyəsətlər Ağabıcağını. Bir çox tanımadığım insanlar mənə dəstək olur. Hər birinə mən təşəkkür edirəm. Yardımlı Abşeron icra başçıları başda olmaqla bütün rayonlardan dəstək gözləyirəm. Çox gözəl. Görək Minaya neçənci yerdədir hal-hazırda? Hal-hazırki sinflərə görə Minaya neçənci yerdədir? Minaya hal-hazırda ikincisən, yəni liderliyi Cahangir eləyir hal-hazırda. Lerik Cahangirlə. Və aranızda çox cüzi fərq var, çox cüzi fərq var. Görək bugünün lideri kim olacaq və qarşımızda bu konsert proqramımızı bizim Göran Boydan seçdiyimiz yolçu Salmanlı davam etdirir. Buyur. Axşamınız xeyir olsun, Zahir müəllim, hörmətli müsulər heyəti. Mən hər bir iştirakçılarımıza uğurlar arzulayıram. Mənim üçün ikisi də əzizdir, ikisinə də uğurlar. İkisinə də əzizdir mənim üçün Allah, tam səmimi deyirəm. Və Zahir müəllim, sizdən bir xahiş edirəm. Mən buraya gəlirəm, deyirlər, niyə az oxuyursan? İcazə versəz, bir günlər üç bəndin üçün də oxuyardım. Yox, olmayacaq. İcazə yoxdur. Hə, yox, deyir. Baş, sağ ol. Buyur. Gəl havası. Thank you.
Təşəkkür edirik yolçu, çox sağ ol. Gəldiyinə görə və dəstəyinə görə minnətdarıq sənə. Keçə bilərsiniz, çox sağ olun. Və hal-hazırda səhniyə Hürü ilə Mehdi gələcəklər, qalxın zəhmət olmasa. Oradan zəhmət olmasa, oradan pləkənlərimiz var, qalxın zəhmət olmasa. Və hal-hazır ki... Ömürləri uzansın, yolçunun ifasını dinləsinlər. Mütləq, və elə bir timzalarında dəvət eləmiş, imkan olsa o da danışsın yəni. Güzel, yolçunu dinlədin də sən. Hə də o danışsın. Yəni, güzələ danışsın. Hamını salamlayıram, axşamınız xeyir olsun. Ezi xan, imkan verək danışsın, yoxsa danışsın. Məsələn, versən imkan. Sardan soruşmaq lazımdır onu. Yox, əgər danışacaqsa danışsın, danışmayacaqsa. Mən mikrofon bir etdim, siz danışın. Danış. Axşamınız xeyir olsun. Hər ikisinə uğurlar arzulayıram. Mən Minayə ilə bir yerdə Ümidvarda qonaq olmuşam. Elə ondan da Minayəni çox bəyənmişəm. Onda xüsusi bir şey var ki, qadınlar, hal-hazırda qadın bu haləti ifa eləmir. Ona görə məncə üstünlük bir balaca bu mənada üstünlük Minayədədir. Hər ikisinə uğurlar arzulayıram. Bu oyun çaparsın. Amin. Amin. SMS çaparsın. Kimin SMS-i çox olacaqsa, kimə daha çox dəstək gələcəksə, o da qalib olacaq. İstər Minayə olsun, istər Cahangir olsun. Xüsusi nüanslara toxunmaq istəmirəm, çünki insanlar elə başa düşərlər ki, mən bundan kiminsə, hansısa bir iştirakçının xeyrinə istifadə edirəm. Ona görə də müəyyən nüanslar var ki, məndən istəyirsiniz Nəmət Vəlim deməyə, amma mən onları biraz ehtiyat edirəm deməyə. Çünki insanlar deyərlər ki, bəlkə kimisə tərəfində durur, hansısa sarı simə toxunur ki, məhz deyək ki, ona mı dəstək olsun, yoxsa kiməsə. Hər ikisi mənim üçün əzizdir, doğmadır, hamısını əziyyət çəkmişik. Və indi qarşımızda heç kim məndən inciməsin. Hal-hazırda Minayə öndədir. Hal-hazırda Minayə öndədir bu faizlərə görə, bu dəqiqəki faizlərə görə. 86-101-ə, 86-110-a və 86-120-yə Minayəni dəstəkləyənlər 2 yazıb göndərəcəklər, Cahangiri dəstəkləyənlər 4 yazıb göndərəcəklər. Məhz elə indiki iştirakçıların çıxışından sonra onların yenə müraciəti olacaq və onu deyim ki, siz buradan çıxanda mən gecə səhərə qədər yatmamışam. Həqiqətən, çox pis olmuşdum. Hürü ilə Mehdi qarşımızdadır, Ağcabəddən seçdiyimiz iştirakçılar. Buyurun, çox xoşdur bu saat sizi eşitmək, çox. Lay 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 l
Olsun size. Bu mahnını hürübüden yadıma saldı. Kim ifadeleştirdi bu mahnını? Ay ha. Değerli sanatkarımız, eşk olsun Nisa Hanım'a. Ha, buyur mikrofonu götür. Nisa Hanım'ı buradan öpürük, bağrımıza öpüp, basırık. Öpüp bağrımıza basırık. Doğrudan da ben... Salam, akşamınız hayır olsun. Değerli sanatkarlarımız salam veririk. Zalbesi salam veririk. İştirakçılarımıza əvvələ uğurlar arzuluyuruq. Bizim üçün fərqi yoxdur hansı udurutsun. Əsas odur ki, layiqli olan qazansın, belə deyərdik. Amma kimə ürəyində ən çox deyərdik? Fürsətdən istifadə eləyərək Nisa Qasımı efir vasitəsilə salamlayırıq. Allah ona can sağlığı Amin. Versin. Və onun repertuarına müraciət eləmişik. Bu bir özü riskdir. Amma dönə-dönə başda qüsurlarımız oldusa da ondan üzr istəyirik. Estağfurullah. Artıq ondan keçmisiniz siz. Qüsurlar da oldu. Ha, əladır hər şey. Yəni, hər təşəkkür edirik sizə. Çox sağ olun, minnətdar. Nəzər bəy, icazə versəydiniz, təşəkkürlərimiz var. Hansı ki 5 aprel tarixi biz həmin gün çıxdığımız günə qədər həftə içində bizə dəstək olan bütün insanlara, bütün azərbaycanlılara, Azərbaycan hüdudlarından kənarda yaşayan şəxslərə kim bizə dəstək olsa Allah onlara can sağlığı versin. Çox sağ olun. Göndərdiyi SMS-ləri halal eləsinlər. Və biz hal-hazırda Ağdam Musiq Kollecində təhsil alırıq ikimizdə. Başda rəhbərlik olmaqla bütün müəllim kollektivini, Ağdam Musiq Kollecinin tələbələrini salamlayırıq. O, bitirdiyimiz musiqi məktəblərini, bitirdiyimiz 11 illik Vaqif Cəfərov adına Təzəkəndkən tam orta məktəbinin başda müəllim kollektivi olmaqla... Sən yadında qalmadı, indi adam ziyadına düşdü. Bütün şagird kollektivini salamlayırıq və hamısına salamlarımızı göndəririk. Çox gözəl, çox gözəl, təşəkkür edirik. Açığını deyim, mənim favoritim siz idiniz. Çox sağ olun. Mənim favoritim siz idiniz. Heç kim məndən gizləməsin. Mən demişəm, deyirəm və deyəcəyim də, nə qədər ki biz buradayıq, tanıdım səni var. ATV kanalındayıq, fəaliyyət göstəririk. Bizim onsuz da başqa gedəcək kanalımız yoxdur. Elə varsa da ATV kanalı yoxsa da. Biz ATV kanalına da dərin təşəkkürümüzü bildiririk. Və siz həmişə bax burada, kampaniyada, hər zaman bütün verilişlərimizdə baş yerdə olacaqsınız. Dəstək olasın, hər zaman sizə dəstək olacaq. Hər zaman, hər zaman. Bu Eza xanım üçün kimi sözdə deyilən sözlər deyil, biz əməllə göstərəcəyik. Mən sözdə də göstərirəm, əməllə. Və indi Minayəgil müraciətini eşidək. Cahangirin də Minayəni, Cahangir buyur, qısaca olaraq müraciətini elə. Mən yenə dəyərlərimizi salamlayıram. İlk öncə mən Miri Qəmbərovdan səsləyirəm. Bütün
Palmalı Şirşətlər qrupunun rəhbərliyi Mübariz müəllim başda olmaqla anasından Hacı Zümrüd xanımdan və atasından Qurban dayımdan səsləyirəm. Binə qəsəbəsindən Güzlü səsləyirəm. Binə qəsəbəsində Ağasəf dayımdan səsləyirəm. Mən xahiş edirəm ki, 60 milyonluq azərbaycanlılardan Muğama dəstək versinlər. Mənə yox, Muğama dəstək versinlər. Sən bunları harada öyrənmisən bir şeyləri? Valla, sən düzləriyə gələndə sən aynan beyni qanmırdın. Nətər oldun sən bütün belə bu dil bülbül kimi. Məktəbi budur da göz qarşısındadır. Maşallah, gör nə qədər uşaqlar dəyişiblər. İmkan olsa siz də mikrofon götürərsiniz. Güzəli xanım da sözünü desin, əlbəttə ki. Minaya da qoy sözünü desin hələ ki. Ama indi Cahangir neçənci yerdədir, mənə söylüyün. Cahangir, lidersən hal-hazırda. Maşallah. Bu dəqiqəki SMS-lərə görə lidersən. Xalq muğamı da dəstəkləyir və bizim qədim musiqi aləti olan zurnanı da. Zaur bəy, ilk öncə bayaq yadımdan çıxdım. Mən təşəkkürlərimi qısaca eləyim. Geyinmə görə yenə də Fatimə xanıma və saç düzümə görə, Lökbatan qəsəbəsində yerləşən. Lökbatan qəsəbəsində Tümzalə Daşlıyevaya təşəkkür, təşəkkür edirəm. Və ansambl üçün çox xərc edirəm. Bir alqış gəlsin. Bunlar hamısına əlləri təşəkkürlərim. Zaur bəy, mən sizə bir iddiamı açıqlamaq istəyirəm. Mən nəyə görə can atıram birinci olmağa? 14 həftədə, artıq 14 həftədə bizə efirdəyim, mən bunu açıqlamaq istəyirəm. Bizim bədnam qonşularımızdan bir xanım bu alətdən istifadə eləmək istəyir. Mən çalışıram birinci olum, tam səmimi deyirəm, mən o xanımdan duelə getmək istəyirəm. Və mən əminəm ki, Azərbaycan xalqı mənim arxamda durar. Birincisi, o alət bizə aiddirsə, ondan heç yerə duelə gedib, onu kiməsə sübut eləməyə ehtiyac yoxdur, bu bir, Minaya bu öz yerində. Sadəcə olaraq sən Azərbaycanda Azərbaycanın milli dəyəri olan, musiqi aləti olan zurna ifaçısısan və bu Azərbaycanda ilk və yeganədir, sənsən. Səndən sonra kimlər olacaq və yaxud da bəlkə var yetişirlər, bunu deyə bilmərəm. Amma bu musiqi aləti əgər bizə aiddirsə, bizə məxsusdur, bizə aiddir, Azərbaycanındır. Bir saniyə. Azərbaycanındır və bunu kimlənsə duelə gedib sübut eləməyə ehtiyacı yoxdur ki, sən mi yaxşı ifadəsən, mən mi yaxşı ifadəsən, ələl xüsusda hansısa bir mənfur qonşu ilə ehtiyacımız yoxdur buna. Sən ilə Azərbaycanda bunu ifa elə və Azərbaycanın hüdudlarından da inşallah kənara çıxarsan. Yaxşı mı? Yəni Minaya onu demək istəyir. Minaya neçənci yerə gəldi hal-hazırda? Minaya nə demək istəyirsə, mən dedim onu. Minaya onu nə demək istəyir, mən də soruq. Hal-hazırda ikinci yerdəsən Minaya. Sənə uğurlar arzuluyuruq. İnşallah 2 yazıb 86-101-ə, 86-110-a və 86-120-yə göndərənlər çox olacaq bugün. İnşallah. Əyləş zəhmət olmasa və hal-hazırda Murad Kərimzadəni səhniyə dəvət eləyəcəyik. Bizim tərtərdən seçdiyimiz, tanıdım səhnədə seçdiyimiz iştirakçımız, dəyərlimiz və bugün bizlə bərabərdir. Və mən hər şey iştirakda uğurlar arzulayıram. Haqqı olan qazansın deyirəm. İnşallah. Töysün qanımı Ballayıb dörd bir yanımı İstəyə töysün qanımı Can deməmiş bu canımı Ateşlərə yaxan gəlsin Oduna
soxyanmışam, başına soq olamışam. Oduna soxyanmışam, başına soq olamışam. Təşəkkür edirik. Sən bilirsən ki, mən səni nə qədər çox istəyirəm. Ona görə yox ki, anamın yerlisi sən. Hamı biz üçün əzizdir. Bunlar hamı biz üçün əzizdir. Doğrudan da zavur. Əlbəttə, əlbəttə. Və mən istəyərdim ki, burada stilistlərim Sakniyes paltarıma görə, saçıma görə də bu tanıdım sənin məhz stilisti olan Pərviz Mirzəyevə salamlarını deyim. Tanıdım səni, yox, sənin. Tanıdım səni, tanıdım bizim stilistimizi də, demək olar, mənim burada, məni gözəlləşdirirsə, insanlar məndən burada zövq alırlarsa, demək tanıdım səni üçün çalışırıq da biz. Və Minayəyə dəstəkdir Pərviz Mirzəyev, təşəkkür edirəm. Çox sağ olsun, çox sağ olsun, Pərviz təşəkkür edirik sənə və Murat təşəkkür edirik sənə də. Və kim bugün lider olacaq bu qala gecəmizdə, kim lider olacaq, Cahangir yoxsa Minaya, Minaya yoxsa Cahangir? Hal-hazır ki, səs verməyə görə kim liderdir? Hal-hazırda Cahangir Lerik liderlik eləyir. Laçın Ağcabədi isə ikinci yerdə addım-addım onların belə deyək də, bir-birlərini izləyirlər. Və Minayaya dəstək olmaq üçün 86-101-ə, 86-110-a və 86-120-ə 2 yazıb göndərəcəksiniz. Cahangirə dəstək olmaq üçün isə Azərsel abunəçiləri, yalnız və yalnız Azərsel abunəçiləri 86-101-ə, 86-110-a və 86-120-ə əsasən də 4 yazıb göndərəcəksiniz. Reklamlardan dərhal sonra topuş danışacaq. Ariel'in sponsorluğuyla Tanıdım Səni 2 reklamlardan sonra davam edəcək. Bir yükləmədə paltarları Jotsu-da belə təmizləmək üçün nə qədər yuyucu toz lazımdır? Samsung ilə keçirdiyimiz testlər nəticəsində müəyyənləşdirdik ki, bu miqdar bir ölçü qabının tövsiyə edilən həcminə bərabərdir. Samsung Jotsu-da belə qüsursuz təmizlik üçün bir ölçü qabı Ariel tövsiyə edir. Ariel paketlərindəki qızılı ölçü qabını tap, 100 ədəd Samsung paltar yuyan maşınından birini qazan. Qadınlar atmaq istəyir. Çəki atmaq.
Doğadan formun yeni çeşitleriyle mükemmel bedene sahip olun. Yayı güzel kıyafetle karşılayın. Doğadan. Sözle ifade etmek mümkün değil. Audi A8. Tərəvəti hiss et. Yumuşaqlığa toxun. Xalçanın əsl təmizliyindən zövq al. Bu, yeni vaniş təmizlik və tərəvət ilə mümkündür. Xoşa gəlməz qoxunu aradan qaldırır və adi təmizliklə müqayisədə qopmuş kirləri 5 qat daha effektiv çıxarır. Xalçalar üçün vaniş. Bu təmizliyi hiss et, toxun və zövq al. Qıcqırma, ağrı və zəhərlənmə zamanı biz tez-tez yediklərimizə görə peşman oluruq. Fosfoligel mədəni qoruyur, turşuluğu tez neytrallaşdırır və toksinləri xaric edir. Qıcqırma, ağrı və zəhərlənmədə fosfoligel tək vasitə. Dəbli, idman üslublu Chevrolet Cruze, Chevrolet Aveo ilə sükan əyləncəsi. İndi 10% endirimlə və cəmi 10% ilkin ödənişlə. Mükəmməl MyLink məlumat əyləncə sistemi ilə sevdiklərinizdən ayrılmayın. Yolunuz evinizə hər zaman açıqdır. Bu ayına Chevrolet. Bakı mərkəzindən bu yeni ilin ən şok endirimləri. 10% ilkin ödənişlə. Bütün modellərə sığorta və bank xərci hədiyə. Bu qış əsl Alman keyfiyyətli Seat avtomobillərini ən sərfəli şərtlərlə əldə etmək imkanını qaçırmayın. Seat. Azərbaycanda idmana maraq var. Topaz isə bu marağa həyəcan qatır. Çünki 500-dən artıq satış məntəqəsi və etopaz.az internet saytı ilə 100 minlərlə oyuncuya əsl mərc həyəcanını yaşadır. İndi top səndə. Əziz uşaqlar, mən etikinəm. Nəfis portağallı jilə. Kakao hissəcikləri. Və ləzzətli peçeni ilə sizi xoşbəxt etməyə gəldim. Eticin, ləzzətli bisküvi, portağallı jöle və kakao hissəcikləri. Analar etibar edir, uşaqlar ləzzətlə yiyir. Eticin gülsün, uşaqlar gülsün. Volkswagen, das Auto. Və biz davam edirik, əziz tamaşaçılar. Hal-hazırda qala gecəsinə baxırsınız və gördüyünüz kimi, hətta tanıdım səni, birdən də biz bura iştirakçılar dəvət eləmişik. Birazdan sonra səhnədə onlardan birini görəcəksiniz. Çox möhtəşəm bir rəqs olacaq bu səhnədə. Və hal-hazırda siz sponsorlarımızdan sizə danışmaq istəyirəm. Amma bu arada Azərsəl nömrələri aktivdir. 86-101, 86-110 və 86-120 nömrələrinə 2 ya da 4 yazıb göndərəcəksiniz. 2 Minayənin SMS nömrəsidir, 4 isə Cahangirin SMS nömrəsidir.
lirik yoxsa Ağca Bədil Açın? Lirik yoxsa Ağca Bədil Açın? Baxın da belə bir qızğın mübarizə gedir. Odur ki, tez-tez aralarındakı fərqlər dəyişir, SMS-lər dəyişir. Çünki aralarındakı fərq çox az olur. Bəzən görürsünüz, biri o birinci olur, digəri sonra birinci olur. Ona görə də diqqətli olun və SMS-lərinizi göndərin. Hal-hazırda isə mən sizə Ariel-dən danışmaq istəyirəm. Ariel bu il uduşa 100 ədəd paltar yuyan maşın çıxarıb. Ariel-in qızıl ölçü qabı kampaniyası davam edir. İstənilən tərkibli suda, hətta ən çox suda belə paltar yumaq üçün Ariel əvəzsiz vasitədir. Kampaniya müddətində Ariel istifadəçilərini xoş sürprizlər də gözləyir. Bir neçə ay ərzində davam edəcək kampaniyada satışa çıxarılacaq bütün 4 kilo yarım və 6 kiloqramlıq Ariel paketlərində ölçü qabları yerləşdiriləcək. Əksəriyyəti mavi olan bu qablar paltar yuyarkən Ariel yuyucu tozunun miqdarını ölçmək üçündür. 100 Ariel paketində isə qızılı rəngli ölçü qabı yerləşdiriləcək. Bu qızılı ölçü qablarını tapanlara Samsung paltar yuyan maşını hədiyyə ediləcək. Ariel'in qaliblərindən birini bayaq gördünüz, indi digərini mən öz yanıma dəvət eləmək istəyirəm. Bu Bəşir Hüseynovdur, Bakı şəhərindən. Bəşir, xoş gəldiniz. Çox sağ olun. Mən sizi təbrik edirəm, Bəşir. Necə oldu, hardan aldınız yuyucu tozunu? Deməli, Zahir müəllim, patamlıqda mən bir makidə yaxınlaşdım və oradan 4 kilo yarımlıq Ariel qarışıq aldım. Evə gələndə ağzına çanda məhz bu sizin qızıl qabdan gördüm və mən sizin verişi əvvəlcədən izləyirdim. Və bilirdim ki, Ariel paraşokunda 100 ədəd paltaryuyan maşını uduşda var. Və qalib olduğumu bildim və şəhərdə sizin ofislərinə birinə yaxınlaşdım və orada mənim qalib olduğumu dedilər. Laf gözəl, onlar bizim deyil, onlar Ariel'in. Bu nə bizim qızılı qabı, mənim qızılı ölçü qabımdır, nə ümumiyyət ATV-nin. Bu Ariel'indir, bu Ariel'in də artıq deyil, artıq sizindir. Ariel'dən də çıxıb sizə təqdim olunur. Yəni Ariel yuyucu tozunu alanda, bundan sonra da yəqin ki, istifadə edəcəksiniz. Biz həmişə Ariel paraşok istifadə edəm ki, bundan sonra da təbrik edir olacaq. Mütləq, təbrik edirəm sizi, paltar yuyan maşın sizindir. Və əziz xanımlar, siz də Ariel'dən paltar yuyan maşını qazanmaq istəyirsiniz. Və istəyirsiniz ki, paltarınız qüsursuz təmiz görsənsin, nəyə ki, paltarlarınız qüsursuz təmiz görsənsin, o zaman siz yalnız və yalnız Ariel yuyucu tozundan istifadə edəcəksiniz və 4 kilo yarımlıq və 6 kiloqramlıq qablarında isə, yəni qablaşdırmada isə, bağlamalarda qızılı ölçü qablarını tapanlar Samsung paltar yuyan maşını qazanacaqlar. Qısa bir çarxımız var, dərhal sonra isə davam edəcəyik. Well, it's one for the money, two for the show, three to get ready. Now go, cat, go, but don't you step on my blue suede shoe. Well, you can do anything but take me over my blue suede shoe. Well, you can knock me down, step in my face, slander my name all over the place. Well, do anything that you want to do, but honey, lay off them shoes. And don't you step on my blue suede shoe. Well, you can do anything but take me over my blue suede shoes. Let's go, cat! Steal my car, drink my liquor from an old fruit jar. Well, do anything that you wanna do, but honey, lay off of my shoes. And don't you step on my blue suede shoe. Well, you can do anything but take me over my blue suede shoe. Lock it. Ансамбль Аманат. Ансамбль Аманат. We'll be right back.
Евролезгинка. Eşk olsun. Ramil bizim tanıdığım seni birde olan işte. Ramil neçinci hafta çıkmıştın? 7. haftada terk eləmişdi. Balakən'dən seçmişdik biz Ramil'i. Kardeşi de vardı. Kardeşini tanıdığım seni 2'de seçti ama sonluğa gelip çıkabilmedi. 16'lar için. Necə dindi? Yaxşıdır. Mikrofonu götür zahmet olmasa. Evvel akşamınız xeyir olsun. Akşamınız xeyir olsun. Ben bura gelmemə sizə təşəkkür bildirirəm. Çok sağ ol əzizim. Və bu gördüyünüz dostlarıma. Çok güzel. İndi bildiğim kadarıyla özün rəqs məşqləri eləyirsən. Bəli. Artıq fəaliyyət göstərirsən Bakıda. Sənin özün ayrıca bir qrupun var. Yığırsan, toplursan, dərslər keçirsən. Eşk olsun sənə. Biz sevindik ki, bax, mən şəxsən sevindim və səndən fəxr eləyirəm. Həqiqətən fəxr eləyirəm. Allah razı olsun. Tanıdım səni. Birdə Balakəndən düz 7-liyə qədər gələn bizim iştirakçımızdı. Eşk çok olsun sənə. Burada mama gilə də salam göndərirəm ateşli. Eşk sağ olsun sənə. Çox sağ olun. Sağ. Təşəkkür edirəm. Mikrofonun zəhmət olmasa Cahangir gilə. Və Cahangir, Minayə ver mikrofonu, müraciətini eləsin. Mən bir daha bizə dəstək olan hər kəsin qarşısında baş əyirəm. Bugünə qədər mənim dəstək olub gətirən bütün Azərbaycanı tanıdığım və tanımadığım insanların hər birinin qarşısında baş əyirəm və yenə də dəstək gözləyirəm. Yenə də mən ümid eləyirəm ki, məni qalib eləyərlər. İnanırsan? Bəli, inanıram. Naxçıvan Muxtar Respublikasında mən dəstək gözləyirəm bugün. Aha. Azinin müəllim və tələbə heyətinə eşq olsun. Hər həftə məni dəstəkləyirlər. Eşq olsun, eşq olsun. Təşəkkür edirəm. Minayəni dəstəkləyənlər 2 yazıb 86-101-ə, 86-110-a və 86-120-yə göndərəcəklər. Buyurun çox, Minayə. Çox üzr istəyirəm. Bircə kəlmə, mən bizim balaca kənanımız haqqında demək istəyirəm. Bugün onun yeri çox görsəndir burada. Bildiyimiz kimi o ağır bir əməliyyat keçirib. Allah şəfa versin. Bilirəm, hə, Neftçalıdan olan balamız. Bəli, atası hal-hazırda bu gün mənə dəstək olmaq üçün buradaydı. Eşq olsun. Elə burdadır deyəsən. Burdadır. Eşq olsun. Və Allah şəfa versin. Allah şəfa versin. Qaqaş yerin görsəniz. Tez sağal gəl. Çox sağ ol əzizim. Təşəkkür və Cahangirin müraciətini eşidək. Və bu müraciətlərdən sonra kim neçənci yerdədir onu biləcəyik. Mən Baladdin əmimrəm. Təzəcə nişanlanmış qız və oğlanlardan səs istəyirəm. Təzər lənkəran azərkeşlərini sevənlərdən də səkizdir. Təzəcə evlə nişanlanan qızla olanlardan. Çox maraqlıdır, çox. Ərəfəsində olanlardan nişanlılardan düşdürmədim də. Nişanlı qız olanlardan istəməsin. Süzali xanım desin də onda ona. Yəqin ki, bütün subayları demək istəyir. Bütün subaylar səs versin bizim balamıza. Bəli. Amma təbii ki, imnayəni də unutmasınlar. Elə ona da səs versin. Hər ikisinə də, hər ikisinə də. Cahangir dəstəkləyənlər isə 4 yazıb 86-101-ə, 86-110-a və 86-120-yə göndərəcək. Altda görürsünüz, orada yazılıb ki, yalnız və yalnız Azərsel abunəçiləri bunu eləyəcəklər. Və mən bilmək istəyirəm, indi harda, kim neçəncidir, kim liderliyi eləyir hal-hazırda? Cahangir hal-hazırda liderdir. Və səhniyə mən Qobustandan olan bizim çox dəyərli bir balamız var, Elbəy etibarlı. Və səni çox-çox istəyirəm mən. Sən çox firinsən və çox gözəl də səsin var. Hamımız çox istəyirik Elbəyi. Hamımız. Buyur Elbəy, eşidək səni. Dana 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 d
Səndən ötürü, gəl sənə bir öpümdə, nə olar, gəl bura, gəl sənə qurban olaram mən, gəl, sən mənim canımsın. Eşk olsun sənə, eşk olsun. Allaha and olsun, valla, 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 Qobustan, hey, necə dəstəkləmədiniz belə bir ifadə? Zarı bir söz demək istəyirəm, deməli, bu müsabiqələrin çox üstün cəhəti odur ki, bax belə istidadlı, uşaqlar, istədədi insanlar üzə çıxarır. Amma ən pis cəhəti də budur ki, bəzən layiq olan insanlar daha tez müsabiqəni tərk edirlər. Oğlumun çox gözəl bulaq kimi səsi var. İnşallah öz üzərində çalışsın. Əslində bu da şansdır. Əslində biz onlara şans veririk çox ki, dəstəkləyin. Şans, bəli. Dəstəkləyin. Dəstəkləmirlər amma. Mən burada Xırdalan Şəhər Musiqi Məktəbi özlərini təşəkkür edirəm. Buradan məni daha muğamı öyrədən Qasım müəllimə təşəkkür edirəm. Eşq olsun ona, eşq olsun. Və sizə təşəkkür edirəm. Çox sağ ol canım. Sən danışmasan da sənin ifan hər şey deməkdir.
odur ki, Azərsel abunəçiləri aktiv olun və müraciətin, qısaca müraciətin. Mən bir də yenə də dəyərlərimizi salamlayıram. Mən Leriş rayonunun bütün kəndlərindən səsləyirəm. Bora digahdan, Moni digahdan. Moni digahdan Hafiz əmi və Qurban əmimdən səsləyirəm. Bütün Leriş rayonu və Cənubdan və Cənubluların cəmaatından səsləyirəm. Bütün Azərbaycanından səsləyirəm. Və hal-hazırda Minayənin tanıtım çarxına baxacaq. Tanıtım çarxından sonra isə görəcəyik ki, bu qala gecəsinin Qala gecəsinin bir daha altını cızaraq söyləyirəm, lideri kim olacaq? Minayə Şirinova, bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə 2 yazıb göndərin. Və hazırlaşır hal-hazırda Minayəm, inşallah görək bugün nə baş verəcək, nələr olacaq. Mənə də söyləyirlər ki, sürpriz var, sənə açıqlamırıq hələ, deyəcəyik birazdan, birazdan deyəcəyik, birazdan deyəcəyik. Bu nədir, ürəyim partlayır, bağrım çatlayır, bilmirəm bu qutuda nə var, ümumiyyətlə sürprizlər nədən ibarətdir. İndi deyirlər ki, Azər, yaxşı da. Yəqin tanıdım səni. Sən bilmirsən o qutuda. Zər, yəqin bizə təxrat verəcəklər, sürpriz oldu, ürəyimə damır. Çünki axı biz tanıdım səni də çox əziyyət çəkmişik. Canım. Sən artıq xalq tərəfindən bu qədər sevilirsən, ən böyük fəxrat deyilmi? Bizə doğrudan da nəsə lazımdır. Çox əziyyət çəkmişik, doğrudan da təxrir edirəm. Yaxan qaşınır. Maif qasım vardı bizim kənddə deyil. Yaxan medal istəyir. Bilmək istəyərdim ki, tanıdım sən niyə görür, bizə də nəsə olsun ki, nəsə elə bil. Bizim üçün nəsə, nişan mı, bir qramatamı, ona həmişə fəxr edin ki, doğrudan da çox əziyyət çəkmişik. Mən bir şey deyim, Əzixan, ümumiyyətlə, efirimiz çox azdır, amma onu deyə bilərəm ki, elə bizim bu uşaqları tapıb xalqımıza təqdim eləməyimiz bizim üçün ən böyük mükafatdır və qramotadır. Bundan ötəsi yoxdur. Və buyur, Minaya.
Cahangir, Minaya kömək elə yanına gəlsin eləcə, elə yanına gəlsin. Bax, elə oradanca müraciətin eləsin sonra. Buyur, buyur yaxşı, oradan elə. Mən bir daha bizim Lasın rayon batısı, icra batısı, Akim müəllim başda olmaqla bütün Lasınlardan dəstək gözləyirəm və ümid eləyirəm ki, Lasınlar heç vaxt məni sonda qoymazlar. Ümumiyyətcə, bütün Azərbaycan məni heç vaxt sonda qoymaz. Sumqayıtdan dəstək gözləyirəm və yenə deyirəm, bütün Azərbaycandan dəstək gözləyirəm. Çox sağ olun. İnşallah, inşallah. Cahangir, dəstək ol, kömək ol, Minaya əyləşsin, zəhmət olmasa və səhnəni də yığışdırırıq təbii ki. Və onu söyləyim ki, Minaya dəstək olanlar 86-101-ə, 86-110-a və 86-120-yə iki yazıb göndərəcəklər ki, Minayanı dəstəkləsinlər. Meto Tüzələm, maraqlıdır. Necə deyir, baxırsan mı layihəmizə, verilişlərə, uşaqlara, ümumiyyətlə vaxt eləyə bilirsən mi, xoşuna gəlir mi? Yalan deyə bilmərəm ki, bütün gün oturmuşam efir qarşısında. Biz bütün gün olmuruq ki, həftə bir dəfə olur. Yox, yəni ümumiyyətlə bütün verilişlər nəzərdə duram, yəni sənin verilişin olsun, fərqi yoxdur. Yəni, fərqi var mənim verilişimdən başqa verilişlər. Yəni imkanım olduqca, zamanı çatdıqca, seyyanla bağlı bilirsiniz ki, vaxtımızı həddindən artıq çox alır. Bəzən bir gün səhər girik, sabahları saat 6, səhər 6-a qədər işləyirik. Yəni 14, 15, 17 saat işləyirik. Bu da Tüzalənin bir şok açıqlaması olacaq, amma bunu ümidvarda eləyəcək inşallah. İnşallah. Başqa heç yerdə yox, birinci ümidvarda. İnşallah, inşallah. Mənə edib. Yaxşı danaday. Güman eləyirəm ki, yox, əminəm ki, bax bu tanıdığım səni kifayət qədər insanları, kifayət qədər istedadlı insanları üzə çıxartdı. Heyifdir, və öz işlərinin üzərində, yəni əməkləri üstündə dursalar, biraz da dəstək olsa, təbii ki, öz mövqələrini... Bax, bugün Minayənin mi çıxışı daha çox xoşuna gəldi? Cahangir özü fərqli-fərqli, biri zoruna ifasıdır, biri oxumaqdır. Amma ruhuna yatan, yəni bax, belə deyək də, sənə oynadan... Əslində, mənim hər iki ifa mənim ruhuma yatır, çünki mən özüm də muğamı çox sevirəm. Yəni, zoruna da oxumaq... Amma məsələ burasındadır ki, mən çox istəyərdim ki, ilk olduğuna görə, Azərbaycanda olmadığına görə məhz binayə dəstək ola. Təbii binayə deyib də demirəm ki, bizim Cahangirə dəstək olmasın. Cahangirə dəstək olmasınlar, onu sevənlər dəstək olur, onu sevənlər dəstək olur, amma mən sadəcə olaraq o ifa olmadığına görə. Siz deyib, yaxınlaşmışsınız bir-birinizə, mən sizdən alaq. Biz növərəm, operatör bizə deyib ki, belə durur. Çünki mən o qədər bunu çox istəyirəm ki. Sən deyimsən, hə? Yox, yalan deyirəm. Barmaq oldu da. Uğurlar olsun, hər ikisində uğurlar olsun. Yalanı qoy bu. Əlbəttə, ikisində də uğurlar olsun. İkisi də çox istedadlıdır. Amma Cahangir o qədər centilmendir ki, balaca Cahangir. O da istəyər ki, Minayə verəcəksin. Nə demək istəyən ki, istəyən Cahangir birinci yeri versin Minayəyə? O verə bilə, o çox... Böyük ürəyə malik bir. Cahangir! Özünü öldürür ki, birincilik kazansın. Sən Cahangir. Səncə o onu eləyərmi heç? Etməz. Ya uşağın üstünə belə getməyək, mənələ gəl ki... Özə Cahangir, sən özünü itirməyək. Buna cavab verməyə sən vacib deyil, yəni belə suallara xayiş eləmək. Çox gözəl oxuyursan sən. Burada bunlar qonaqdırlar, ona görə biraz səninlə yaxşı oxuyurlar. Onlar da yarışsaydılar, həyəcan keçirdərdilər, sənə kimi hərdən bir özlərini itirərdilər. Siz burada yarışırsınız axı, həyəcanlı... Və mən söyləyim ki, söyləyə bilərəm də, hə? Əslində, bugün səs verməyə stop deməyəcəyik, çünki bilirsiniz ki, qala gecəmiz idi bugün bizim. Cahangirə bax, nədir? Biz sizi o qədər sevirik ki, sizi istəmirik tərk eləyək. İstəmirik ki, siz də bizi tərk eləyəsiniz. Və onu söyləyim ki, ATV kanalında üzümüzə gələn həftə, həftənin ikinci günü səhər proqramında, üçüncü günü Gün Keçir proqramında. Dördüncü gün Elnarə xanımın bizim süfrəmiz verilişində. Cümə günü Ümidvar verilişində. Və eyni zamanda bəlkə də hələ ATV olaya da mətanətin yanına da getdiniz. Yəni, bax, belə bir möhtəşəm, qaynar bir həftə olacaq. Siz bütün verilişlərdə ulduz kimi qonaq olacaqsınız və ulduz həyatı yaşayacaqsınız. Bunu biz sizə deyək ki, hədiyə eləyirik ATV kanalı adından. Və Minayə deyirsən, ürəyincə deyil. Hə? Hə? Xoşdur.
Xoşdur, eləmi? Bəli, xoşdur. Yəni bu ulduz həyatını yaşadacaq sizə ATV kanalında və gözəl anları, gözəl dəqiqələri tamaşaçılarınızla, sevdiklərinizlə bir həftə boyu sıx ünsiyyətdə olacaqsınız. Bu SMS nömrələriniz həftə içi, hətta bəlkə bir çox verilişlərin arasında da getdi. Yəni gedəcək də inşallah. Çünki qoy ən baxılan verilişlərdə ümumiyyətlə ATV-nin hər bir verilişi baxılandı. Bax o verilişlərdə bu SMS nömrələri gedəcək və inşallah bu gün toplam olan SMS-ləriniz növbəti həftə final gecəsində inşallah bir alqışlarımız gəlsin. Bugün final gecəsində toplayacağınız SMS-lərin üstünə gələcək. Və beləliklə deyil, belə çıxır. Axırıncı həftələr deyil bu. Elə mən onları deyirəm də. O hədiyələri kimə verəcəm? Bunları aparam evimizə Elzə xanım. Peki birini topmuş bacı, birini mənə deyirəm. Heç elə şey yoxdur. Bu çox bahalı hədiyədir. Ona görə də bu bahalı hədiyələr elə bizim balalarımıza inşallah ulduzlarımıza. Biri birinci yerindir, biri ikinci yerindir hədiyələr. Görəsən hansı hansına qismət olacaq, çox maraqlıdır. Bir açılar düşər. Biri evdir, biri maşındır, hə Zav? Hə? Biri evdir, biri maşındır. Deyib kiçiyin içindəki mənə belə deyirlər, böyük şeydir, böyüğün içindəki kiçik şeydir. Mənəmizə belə bir şey dedilər. Onda deyəsinə qismət. İnşallah, inşallah. Kim qazanacaq, o da qazanacaq. Kimə qismət olacaq, bax bu qutunun içərisindəkilər və burada nələr var, bu hədiyələr nədən ibarətdir? İnşallah final gecəsində biləcəyik. Və bu məqamda, bu anda, bu saniyədə isə bir gürültülü alqışlar istəyirəm. Cahangirin üzünə bax, donub qalıb. Gələn həftə nə sən, nə də ki, Minaya rayona getmirsiniz, Bakıda olursunuz və bütün verilişlərimizdə inşallah bizlə bərabər, mənlə, Elza xanımla. Bizə də qonaq gələ bilərsiniz. Elza xanımla, mənlə bərabər canlı efirlərdə olacaqlar. Və evimizə də gələ bilərlər, həftədə bizə də qonaq ola bilərlər evimizdə. Niyə olmasınlar ki? Onu elə mülkə efirdən sonra da təklif eləyə bilərdiniz. Bəli, mən indidən sizə təklif eləyirəm. Həftə ərzində bizə gələ bilərsiniz. Yaxşı, qapımız üzüzü açıldı. Yaxşı, mütləq. Uğurlar olsun. Və bizdən dərhal sonra Günlar Muxtar qızının təqdimatında ATV xəbər olacaq əziz tamaşaçılar. Biz də sizinlə bugünlük savullaşırıq. Gələn həftə möhtəşəm final gecəsində görüşmək ümidiylə deyirik. Sağ olun. 42 illik sir. Nə indi mənim günahı? İlhamə eşitdiklərindən şoka düşdü. Sənəxdar Ramın əməkdaşının toyunda inanılmaz hadisə. Gətirin Fərhadı bura. Toydan şok görüntülər. Tahirəni Sənəxdar Rama gətirən səbəb. Ölüb də həyat yoldaşım. Yas mərasim olub? Bəli. Sən niyə ölmürsən? Almaniyada 3 övladı əlindən alınan Ruhəngizin həyat hekayəsi. Polis kilidi sındırıb girdilər içəri. Dəhşət. Neyləyirsən, anay balam? Neyləyirsən, anay balam? Neyləyirsən, ay qar balam? Bütün bunlar 21 aprel saat 22:00-da Sənəxdar Ramda. Verilişin baş sponsoru Oksigen Klinik Xəstəxanası. Sponsorlar Karolina Valiant, Sedaflor B, Indesit və AAAF Park Yaşayış Kompleksi.